Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Ermənistan Silahlı Qüvvələrinin Ermənistan-Azərbaycan sərhədində yerləşən bir sıra strateji əhəmiyyətli ərazilər və yüksəkliklər üzərində nəzarəti itirməsi ilə bağlı məlumatlar yayıb. Bu informasiyanın həqiqətdən uzaq olmadığını nəzərə alaraq, izləyicilərimizin diqqətinə təqdim edirik. Göyçə mahalında 25 kvadrat kilometr ərazi itirilib. Yuxarı Zağali istiqamətində 4,5 kilometr irəliləyən Azərbaycan Silahlı Qüvvələri Xarapor dağına 2906 metr çatıb. Azərbaycan ordusu Yuxarı Şorca istiqamətində 8 kilometr irəliləyərək Divasar hündürlüyü 2747 metr, Qılıncaq 2851 metr və atsız yüksəklikdə 2484 metr nəzarəti təmin edib. Ordumuz Əzizli istiqamətində 7 kilometr irəliləyərək atsız yüksəkliyi 2338,6 metr tutublar. Nəşr onu da iddia edir ki, son 2 ildə Azərbaycan ordusu hərbsizləşdirilməmiş zonanın təxminən 150 kvadrat kilometr ərazisinə nəzarəti bərqərar edib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.